Könül evimiz ən dəyərli yerimizdir bizim. Bax, sənin pulun ola bilər, var dövlətin ola bilər, evin, eşiyin, xəzinələrin ola bilər. Buran kasıbdırsa, inan ki, onun heç bir mənası yoxdur. Necə ki, biz öz evimizi, fiziki evimizi pisliklərdən qoruyuruq, ora pis bir əşyanı salmarıq, ora palçıqlı ayaqqabılarımızla girmərik, ora iylənmiş bir şeyi salmarıq əşyanı. Yəni evimizin təmizliyini necə ki qoruyuruq. Bax, əslində qorumamız gərəkən həm də buramızdır. Buranı da biz qorumalıyıq. Eyni diqqəti biz burada göstərməliyik. Buraya nəyin salıb, nəyin salmayacağımıza, kimi salıb, kimi salmayacağımıza da diqqət etməliyik. Düşünün, pandemiya dövründə gözümüzün görmədiyi o virusdan özümüzü necə qoruduq fiziki olaraq? Maska taxdıq, getdik peyvənd olunduq, sevdiklərimiz xəstələndi, onlardan qucaqlamadıq, uzaq durduq. Niyə? Məsafə saxladıq. Niyə? Canımızı qorumaq üçün də, düzdürmü? Keşki eyni həssasiyyəti biz, həssaslığı, bax, bu qəlb evimizi də, beyin evimizi də, düşüncə evimizi də qorumaq üçün göstərsəydik. İnan ki, bu həssaslığı burada da göstərmiş olsaydıq, bu qədər kirlənməzdi insanlıq. Və insanlıq kirləndiyi üçün əslində dünyamız bu qədər kirlidir. Dünyanı kirlədən insandır.